Şok, şok, şok. Əzizlərim, axşamın cekpotu gəldi. Əzizlərim, bugün sizə Zabratda ümumi 3 sot torpağın içində yerləşən yerdə otaqlı. 3 otaq aşağıda, 4 otaq yuxarıda. Necə ki evin üstüdür, eləcə də evin altıdır. Biri qaraj olunub. Bu futalı, bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evimizin qiyməti 105 min manatdır. Sənəti qufca. Buyurun əzizlərim, evimizlə tanış olun. Həyətdə bir sepkası var. Çox gözəl evdə əzizlərim. Kim alsa Allah xeyir versin.